Azərbaycanın daha bir boksçusu Tokyo 2020 yay Olimpiya oyunlarında mübarizəyə başlayıb. 63 kq-da çıxış edən Cavid Çələbiyev 16-da 1 final mərhələsində Ukrayna təmsilçisi Yaroslav Hardsizlə üz-üzə gəlib. Rəqibini 5-0 hesabı ilə qalib gələn Çələbiyev 8-də 1 finala yüksəlib. Dünya çempionunun rəqibi Ermənistan təmsilçisi Ovannes Bacqoğ olacaq. Döyüş iyulun 31-də baş tutacaq.